Salam, Kanal 13 efirində xəbərləri baxırsınız. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində realiq.info saytının redaktoru İkram Rəhimovun cinayət işi üzrə məhkəmə prosesi başlayıb. Bugün martın 12-sində Bakı Ağır Cinayətlər Məhkəməsində hədə qorxu ilə tələb etmədə təqsirləndirilən realiq.info saytının redaktoru İkram Rəhimovun cinayət işi üzrə məhkəmə prosesi başlayıb. Prosesdə çıxış edən vəkil Elçin Sadıqov bildirib ki, ittiham aktını yeni əldə edib, o müdafiə etdiyi şəxs barəsində seçilmiş həbs qəti imkan tədbirinin ev dustaqlığı ilə əvəz edilməsini, cinayət işinə xitam verilməsini istəyib. Hakim isə Elçin Sadıqova vəsadətini yazılı şəkildə təqdim etməli olduğunu söyləyərək prosesi martın 13-nə dək təxirə salıb. İkram Rəhimov ötən il oktyabrın 26-sında Dövlət Təhlükəsizliyi Xidməti əməkdaşları saxlayıb. Ardınca onun haqqında məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. O tutulmazdan əvvəl prezidentin köməkçisi Əli Həsənovu tənqid etdiyinə görə izləndiyini və təqib olunduğunu bildirmişdi. Kriminalaz.com saytının baş redaktoru Anar Məmmədova 5 il 6 aylıq şərti cəza istənilib. Bu təkliflə Bakı Ağır Cinayətlər Məhkəməsində prokuror Orxan Kəngəli çıxış edib. Kriminalaz.com saytının baş redaktoru Anar Məmmədova 5 il 6 aylıq şərti cəza istənilib. Martın 12-sində Bakı Ağır Cinayətlər Məhkəməsində prokuror Orxan Kəngərli bu təkliflə çıxış edib. Prokuror deyib ki, Anar Məmmədova Cinayət Məcəlləsinin 281.2, 309.2 və 313-cü maddələri ilə verilən ittihamlar məhkəmədə sübuta yetirilib. Onun himayəsində 2 az yaşlı övladının olması yüngülləşdirici hal kimi nəzərə alınıb. Gəncədə icra başçısının güllələnməsi və ondan sonra baş verən hadisələr barədə kriminalaz.com saytında gedən 2 yazıya görə Anar Məmmədovun 5 il 6 ay azadlıqdan məhrum edilməsini istəyən prokuror eyni zamanda ona münasibətdə Cinayət Məcəlləsinin 70-ci maddəsinin tətbiq olunmasını təklif edib. Anar Məmmədov və vəkili Elçin Namazov çıxışa hazırlaşmaq üçün məhkəmədən vaxt istəyib. Onlara martın 15-nə qədər vaxt verilib. Məhkəmədən sonra Anar Məmmədov bildirib ki, ona qarşı ittihamların sübuta yetirilməsi barədə prokurorun dedikləri ilə razılaşmır. Daim efirdə maraqlı və qalmaqallı hərəkətləri ilə yadda qalan müasir müsavat partiyasının sədri Hafiz Hacıyev Azərbaycan teleməkanında daha bir ilkə imza atıb. Belə ki, canlı yayımda ayaqqabısını soyunaraq nümayiş etdirən Hafiz bəy bu yolla maddi durumunu izah etməyə çalışıb. Bugün Müsavat.com-un canlı yayında maraqlı hadisə yaşanıb. Belə ki, canlı yayımın qonaqları müasir müsavat partiyasının sədri Hafiz Hacıyev ilə Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu qarşı-qarşıya gəlib. Yayın zamanı Hafiz Hacıyev izləyicilərin ona ünvanladığı sualları əsəbləşərək studiyada ayaqqabısını çıxarıb və onlara göstərib. O, bu hərəkəti ilə imkansızlıqdan ayaqqabısını dəfələrlə yamatdırdığını nümayiş etdirib. Onun bu jesti sosial şəbəkələrdə geniş müzakirələrə səbəb olub. Hətta bir neçə izləyici öz mobil telefonlarını canlı yayının şərh bölməsinə yazaraq Hafiz Hacıyevə yeni ayaqqabı alacaqlarını bildiriblər. Həmin görüntüləri sizə təqdim edirik. Amma suallara keçmək istəyirəm. Fərid adlı tamaşaçımız deyir ki, salam Sevinç xanım, Hafiz Hacıyevədir sualım. Hafiz bəy, müxalif yönlü mətbuata maliyyə payladığınız haqda məlumatlar yayılır sizin. Amma müxalifət necə bir paylayır? Bu nədir? Ki, həmin media orqanları da hər gün ölkə başçısını təhqir edir. Budur mu ölkə başçısına hörmətiniz, aydınlıq gətirməyinizi xahiş edirəm hörmətlə. Birinci mən o yoldaşa deyirəm, mən acından duran bir adamım. Mən çox pis vəziyyətdə yaşayıram. Açıq mən sizə deyim, bunu həmin yoldaş bilsin. Bu təxribatdır, o trollardır. Birinci mən İlham Əliyevə həmişə böyük hörmətim olub. Qardaş demişəm, axıra qədər də müdafiə edəcəm. Bunu mənim yaltaqlı kimi qəbulləsinlər. Mən onun ətrafı ona xəyanət edir. Heç bir müxalif, kimə demişəm ki, əslində nə çıxarsın? Mənim elə pulum olsun. Pulum olsa özümə bir kostyum alaram, məhkəmə də qoy, çıxardım həmin tamaşaçıya göstərim ki, qoy o tamaşaçı görsün ki, 10 dənə yerdən buna tikiş vurulubdur. Bax, ay tamaşaçı. Bizim canlı yəmdə ilk dəfədir belə bir şey baş verir, amma yeri gəlmişkən bir tamaşaçımız da... Dünən ölkə başçısının sərəncamı ilə Bakı Dövlət Universitetinə rektor təyin olunan Elçin Babayev bugün Ali Məktəbin kollektivinə təqdim olunub. Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamı ilə Bakı Dövlət Universitetinin rektor vəzifəsinə təyin edilən Elçin Babayev Ali Məktəbin kollektivinə təqdim olunub. Rektoru kollektivə Təhsil Naziri Ceyhun Bayramov təqdim edib. Elçin Babayev rektor təyin olması münasibəti ilə təbrik edən nazir ona gələcək fəaliyyətində uğurlar arzulayıb. Bakı Dövlət Universitetinin yeni rektoru Elçin Babayev tədbir iştirakçılarını salamlayaraq etimada görə Prezident İlham Əliyevə minnətdarlığını bildirib. Xatırladaq ki, Bakı Dövlət Universitetinin əvvəlki rektoru Abil Məhərəmov ötən il noyabrın 15-də vəzifəsindən azad olunub.
Ermənistan prezidenti Armen Sarkisyan baş nazir Nikol Paşinyanın inciyib. Belə ki, o Ermənistan Təhlükəsizlik Şurasının iclasına qatılmaqdan imtina edib. Buna səbəb Sarkisyanın tədbirə gec dəvət olunması olub. Ermənistan prezidenti Armen Sarkisyan martın 12-sində Azərbaycanın işğal altında olan Xankəndi şəhərində keçirilən Ermənistan Təhlükəsizlik Şurasının iclasına qatılmaqdan imtina edib. Ermənistan kütləvi informasiya vasitələrinə istinadən xəbər verilir ki, bu barədə ölkənin prezident aparatının ictimaiyyətlə əlaqə idarəsindən bildirilib. Məlumata görə Armen Sarkisyana tədbirdə iştirakla bağlı dəvət martın 11-də gecə saatlarında çatdırılıb, ancaq texniki səbəblərə görə prezident Təhlükəsizlik Şurasının iclasında iştirak etməyəcək. Qeyd edək ki, martın 11-də Ermənistanın baş naziri Nikol Paşinyan, xarici işlər naziri Zöhrab Naçakanyan və Milli Təhlükəsizlik Xidmətinin başçısı Artur Vanyetsyan Dağlıq Qarabağa gəliblər. Bugün Xankəndi şəhərində Nikol Paşinyanın sədirliyi ilə Ermənistan Təhlükəsizlik Şurasının toplantısı keçiriləcək. Mütəxəssislər Armen Sarkisyanın tədbirə gec dəvət edilməsini baş nazir ilə prezident arasında inamsızlıqla əlaqələndirirlər. Rusiya polisi Azərbaycanlı qanuni oğru Lotu Quli ləqəbli Nadir Səlifovun obyektində yoxlamalara başlayıb. Həbslər barədə hələ ki məlumat verilmir. Rosqvardiya və polis əməkdaşları Moskvanın ən iri ərzaq bazarlarından olan Food City-də reyd keçirib. Bu barədə hüquq mühafizə orqanlarında olan mənbə məlumat verib. Mənbənin sözlərinə görə martın 12-sində səhər saatlarında Kaluş şosesinin 22-ci kilometrliyində yerləşən bazara Rosqvardiya əməkdaşları səfərbər olunublar. Bildirilir ki, içəri heç kim buraxılmır. Polis əməkdaşları axtarışlar aparır və bazarda işləyənləri sorğu-sual edirlər. Mənbə reydin hansı səbəbdən keçirildiyi barədə məlumat verməyib. Food City-nin səhmdarları Azərbaycanlı iş adamları milyarderlər Qodnisanovla Zarah İliyevdir. Qeyd edək ki, bir neçə gün öncə Rusiya mətbuatında Lotu Quli ləqəbli Azərbaycanlı kriminal avtoritet Nadir Səlifovun Azərbaycanlıların çalışdığı Food City bazarına nəzarəti ələ keçirdiyinə dair informasiya yayılıb. Məlumatda bildirilir ki, Food City daha öncə 2016-cı ildə Türkiyədə qətlə yetirilən qanuni oğru Rövşən Lənkəranskinin əmsi oğlu Zaur Əhmədovun nəzarəti altında idi. Xatırladaq ki, analoji tədbir martın 11-də Azərbaycanlı milyarderlər Qodnisanov və Zarah İliyevi məxsus Sadavod bazarında, həmçinin Moskva ticarət mərkəzində də həyata keçirilib. Bugünlük bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.